Salam əziz şagirdlər, hörmətli Pinokl kanalının izləyiciləri. İnkişaf dinamikasından test tapşırılan izahını təqdim etməkdə davam edirəm. Bugünkü videomda 2002-ci ildə ikinci qruplar üçün blok imtihanında istifadə olunan testlərin izahını verəcəm. Abunə olmağı və rəy bildirməyinizi unutmayın. Sual belədir. Birinci test tapşırığımız düzdür, sıralamada burada 26 yazılıb. Aşağıdakı ifadələr hansı N-in istənilən natural qiymətində cüt ədəddir? Bunun izahını belə veririk ki, yəni sadə izah qaydası deyək, N-in yerinə bir dəfə tək rəqəm, bir dəfə cüt rəqəm yazmaqla hər birini hesablayırıq. Həm tək rəqəm qoyduqda, həm də cüt rəqəm qoyduqda cüt alınarsa, demək, doğru cavab odur. Digər tərəfdən isə iki tək ədədin də, iki cüt ədədin də cəmi həmşə cüt olduğunu nəzəriyyədən bilirik. Sən burada Y variantında N-in kvadratı gəl M. N tək olsa da, cüt olsa da bu cəm həmşə cüt olur. Yəni bu test tapşırığının cavabı Y variantı. 27 nömrəli test tapşırığına baxaq. Sahəsi 48 kvadrat santimetr olan düz bucaqlının bir tərəfi digər tərəfindən 3 dəfə kiçikdir. Düz bucağın perimetrini tapın. Deməli, düz bucaqlı verilib. Düz bucağın bir tərəfi digər tərəfindən 3 dəfə kiçikdir. Yəni, bura uzunluğu 3x olsa, eni x olacaq. Bilir ki, düz bucağın sahə düsturdur. S bərabər A vurulsun B. S də bizə verilib 48. 48 bərabər A x isə B-də 3x, yəni 3x kvadratı. Buradan x kvadratı bərabər 48-i 3-ə bölürük, bərabər 16 olar. Düzdür, burada x bərabər plus minus 4 olar, amma uzunluqdan getdiyinə görə söhbət 4 yazırıq. Onda belə çıxır ki, bu düz bucaqlının eni 4, uzunluğu 12-dir. Bizə isə bu düz bucaqlının perimetrinin tapılması tələb olunur. 2 vurulsun A üstə gəl B düzünə hesablandığından düz bucağın perimetri 2 vurulsun A 4, B də 12. Bu da bərabərdir. 2 vurulsun 16, yəni 32 santimetr kvadratı olacaq. Bu test tapşırığımızın cavabı da 32 kvadrat santimetr yox, üzr istəyirəm, 32. Bu da Y variantı. Baxaq 28 nömrəli test tapşırığına. Hansı kvadratik funksiyanın qrafiki şəkildə göstərilmişdir? Soruşulur. Deməli, kvadrat üçədli olduğundan, deyir ki, kvadrat üçədli ümumi şəkildə AX kvadrat üstə gəl, BX üstə gəl, C-dir. Onlar da kvadratın ayrılışı düsturu X çıxılsın M, kvadratı üstə gəl N. M və N parabolanın təpə nöqtəsinin koordinatlarıdır. Əgər parabolanın təpə nöqtəsi absis oğu üzərindədirsə, onda N sıfırdır. Yəni, o parabolanın ümumi şəkildə yazılış forması kvadratı A vurulsun, X çıxsın, M-in kvadratı şəklinə gələr. Buna uyğun indi cavab axtarmalıq orada. Görürük ki, parabolanın qolları aşağı yönəlibsə, A kiçikdir, 0 olmalıdır. Bu birinci hədd əmsalı A kiçikdir, 0 olmalıdır. N də 0 dedik. Onda fikir verin, B variantı. Y mənfi, X çıxılsın 2-nin kvadrat. Burada da parabolun təpə absisox üzərində 2 vahid sağa sürüşdüyündən burada çıxılsın 2 olmalıdır. Yəni doğru cavab Y bərabər mənfi, X çıxılsın 2-nin kvadrat. Yəni B variantı olur burada da. Bir də test tapşırığını görürsünüz. 29 nömrəli test tapşırığı. Sual belədir. 10-da 9x böyükdür bərabər 1 tam 81-də 19. 10-da 9 üstü x böyükdür bərabərdir. 1 tam 81-də 19 bərabərsliyin ən böyük tam həllinin tapılması tələb olunur. Buradan biz sol tərəfdə
Aydın oldu kimi saxlayaq. Böyükdür bərabər 81-də 100 kimi yaza bilərik. 81-də 100-də 9-da 10-un kvadratıdır. Onu da belə yaza bilərik. 10-da 9 üstü x böyükdür, bərabərdir. 9 ilə, yəni sürətlə məxrəci yerini dəyişəndə 2 mənfi olacaq. Yəni 10-da 9 üstü mənfi 2. Buradan da əsaslar üstü bərabərsizlikdə, əgər əsas 0 ilə 1 arasındadırsa, ki burada 10-da 9 0 ilə 1 arasındadır, 0-dan 19 deməkdir. Onda əsasları atanda işarə əksini dəyişir. Yəni bu bərabərsizlik x kiçikdir, bərabərdir mənfi 2-dən, yəni mənfi sonsuzdan mənfi 2-yə, mənfi 2-də daxildir. Bizdən də bu bərabərsizliyin ən böyük tam həlli soruşurdu, mənfi 2 olacaq, yəni da C variantı. Baxaq indi 30 nömrəli test tapşırığına. Sual belədir. 3x kvadratı çıxılsın 10x. 3x kvadratı çıxılsın 10x. Üstdə gəl C. Bərabər 0. Təkrar edirəm. 3x kvadratı çıxılsın 10x. Üstdə gəl C. Bərabər 0. Kvadrat təyinin köklərindən biri 3-dür. İkinci kökü tapın. Köklərindən biri 3-dür. Deyək ki, x1 3-ə bərabərdir. Hər tərəfi 3-ə bölüb çevirmiş kvadrat təyinini gətirə bilərik. Ən sadə qayda birinci belə deyək ki, köklərindən biri 3 isə nə deməkdir? X-in yerinə 3 yazanda doğru bərabərlik alınır. Digər tərəfdən, yəni müxtəlif üsullar var, onu demək istəyirəm. Köklərindən biri 3 isə, bu misal üçün ən asan üsul deyək ki, hər tərəfi 3-ə bölüb, çevirmiş kvadrat tənliyə gətirdik. Çevirmiş kvadrat tənli köklərin hasili Viet teoreminə görə sərbəst həddə bərabər. Burada da sərbəst hədd C bölünsün 3-dür. Bizə indi köklərdən biri 3 verilibsə, yazırıq 3 vurulsun x2 bərabərdir C bölünsün 3. Buradan da x2 bərabərdir C bölünsün 9. İndi digər tərəfdən əvvəl dediyimizə qayıdaq biz. Köklərindən biri 3 isə, onda x-in yerinə 3 yazsaq, 3 yazsaq, 3-ün kvadratı 9, çıxılsın 10, vurulsun 3, gəl C bərabər 0. Buradan da C bərabərdir 3 alarız. Çünki burada 27 çıxılsın 30, mənfi 3, o tərəf keçən müsbət, yəni sağ tərəf keçən müsbət. C 3 isə, onu da gətirib burada yerinə qoyuruq, 3 bölünsün 9, bu da bərabər 3-də 1. Yəni, hesab üçün doğru cavab Y variantı. İndi 31 nömrəli test tapşırığına baxaq. Hesablayın, limitdir. Mən limit x n yaxınlaşır sonsuzluğa. 3n kvadratı üstə gəl 5n üstə gəl 2. Məxrəcdə də n kvadratı çıxılsın 2n üstə gəl 5. Burada n-in yerinə biz əgər sonsuzluq yazsaq, çünki n yaxınlaşır sonsuzluğa verilib, onda sonsuzluq bölünsün, sonsuzluq qeyri-mənfi alarız. Sonsuzluq bölünsün, sonsuzluq qeyri-mənfi. Sonsuzluq bölünsün, sonsuzluq və ya 0 bölünsün, 0 qeyri-mənfilik alınanda L'Hopital qayda ilə həll etmək olar. Şagirdlərimizin ən çox sevdiyi üsuldur L'Hopital qayda ilə. Yəni buna kəsin törəməsi yox. Sürət və məxrəcdən qeyri-mənlik götürülənə kimi törəmə almaqda davam edir. Digər tərəfdən, bu üsuluna eləməyəcəm, təbii ki, bu misalı, sürət və məxrəci n-in yüksək dərəcəli həddinə, yəni vuruğuna bölməklə elə bilər. Sürət və məxrəci n kvadratına bölsək, onda alarıq limit, n yaxınlaşır sonsuzluğa, 3n kvadratını n kvadratına böləndə 3,
5 bölünsün n, üstə gəl 2 bölünsün n kvadrat surətdə. Məxrəcdə də 1 çıxılsın 2 bölünsün n, üstə gəl 5 bölünsün n kvadratı. Əgər limitdə surət sabit, məxrəc sonsuzluqdursa, onda onun limiti sıfıra bərabər. Yəni, bu hədlər hamısı sıfıra gedər. Onda ifadənin cavab 3 olacaq. 3 də doğru cavab A variantı. İndi baxaq 32 nömrəli test tapşırığına. Mən. Tənliklər sisteminə aiddir. Sistem birinci, yəni 5x çıxılsın 3y bərabərdir 10 və 5x çıxılsın 3y bərabər 7. Sual belə qoyulubdir. Tənliklər sistemi neçə həlli var? Deməli, əgər tənliklərə biz fikir versək, görərik ki, iki məçullu xətti tənliklər sistemidir. Onda biz nəzəri hissədən xatırlamalıyıq ki, iki məçullu xətti tənliklər sisteminin neçə həlli var deyəndə orada 3 dənə şərt var idi. Yəni, nə zaman sonsuz sayda həlli var, nə zaman yeganə həlli var, nə zaman həlli yoxdur. Bu şərtlərdən biri belə idi. A1 bölünsün A2 bərabərdir B1 bölünsün B2 fərqlidir C1 bölünsün C2 olarsa həlli yoxdur. Yəni, boş çoxluq. İndi burada görəcək ki, burada fikir verildi. 5 bölünsün 5, yəni A1 bölünsün A2, 5 bölünsün 5 oldu. Bərabər, mənfi 3 bölünsün mənfi 3, fərqlidir olur 7-də 10-dan. Deməli, buradan görürük ki, 1 bərabərdir 1, yəni bu şərt ödənir, amma fərqlidir C1 bölünsün C2-dən. Onda həlli yoxdur, yəni boş olur. Doğru cavab A variantı olacaq bu test tapışımızın. Növbəti test tapşırığı, yəni 33 nömrəli test tapşırığımız, sual belədir. Düzgün 4 bucaqlı piramidanın yan tili 2 kökdə 3 santimetrə bərabər olub, oturacaqla 60 dərəcəli bucaq əmələ gətirir. Piramidanın həcmini tap. Bu test tapşırığına aid şəkil belədir. Deməli, düzgün 4 bucaqlı piramid o deməkdir ki, oturacağı kvadratdır, yəni A, B, C, D kvadratdır. Yan tili, yəni S, C, 2 kökdə 3 santimetre bərabər oturacaqla 60 dərəcə bucaq əmələ gətirilir. O bucağı belə götürür. Piramidanın nəzəri hissənin mövzusunda bu bucaqların harada olduğu, necə yerləşdiyini orada bir-bir göstərilib. Deməli, bu hündürlük olsa... SO onda bu bucaq yan til ilə oturacağın əmələ gətirdiyi bucaq olur ki, bura verilib 60 dərəcə. Deməli SOC düz bucaqlı 3 bucaqdır. Düz bucaqlı 3 bucaqda iki bucağın biri 60-sa, digəri bura 30 dərəcə olur. Eyni zamanda OC kvadratın diagonalının yarısıdır. Deməli, hipotenuz bu düz bucaq 2 kökdə 3 isə 30 bucaq qarşısını kat et. Yəni OC olacaq kökdə 3. SO isə kökdə 3-dən kökdə 3 dəfə böyükdür. Düz bucaq geometrik lazım. Onda bura 3 olacaq. Deməli, biz piramidanın hündürlüyünü tapdıq. İndi biz piramidanın həcmini soruşulursa, burada həcmin tapılması tələb olunursa, biz həcm düsturunu yazaq piramidanın. V bərabərdir 3-də 1, S oturacaq vurulsun, H bərabər 3-də 1. Oturacağı kvadrat olduğundan bizə də əgər OC kökdə 3 isə, onda burada kökdə 3 olur, yəni diagonalı 2 kökdə 3-dür. Kvadratın sahid üstlərindən biri 2-də 1
D kvadratı yani diagonalın kvadratı bölünsün 2, vurulsun H. Şimdi verilenleri yerine yazar. 6'da 1, D 2 kökte 3'lü kvadratı 4 vurulsun 3 kimi yazabilirik. H'da 3. 12, 4, 3, 12, 6, 2, 2, 3'e ben de 6 eləyəcək. Deməli, burada da uzunluq bizə santimetrdən verildiyinə görə 6 santimetr kubu olacaq həcm ki, bu da A variantı olar. Dörd nömrəli test tapışına baxaq. Verilib, deməli, logarifm 2 əsasdan 3 bərabərdir. A çıxılsın 1 olarsa, logarifm 27 əsasdan 16'nın hesablanması tələb olunur. Yəni, logarifm 27 əsasdan 16'nı biz ifadə eləməliyik A'nın, deyə bilərik biz qısa. İndi bunu belə yazaq, logarifm 27 3'ün kubu kimi, 16'ını da 2 üstü 4 kimi göstərsək, bu 3 logarifmin karşısına 3'də 1 kimi gəlir, 4 özü gəlir, logarifm 3 əsasdan 2 olacaq, o da bərabərdir. 3'də 4, logarifm 3 əsasdan 2. Eğer logarifm 2 əsasdan 3 A çıxılsın 1 isə, burada 4, onda logarifm 3 əsasdan 2 1 bölünsün A çıxılsın 1. Yəni yaza bilərik 4, burada da A çıxılsın 1. Yəni göründüyü kimi o qədər də çətin test tapşırığı deyilmiş. 4 bölünsün 3, mötərzdə A çıxılsın 1, bu da Y variantı. Baxaq, şimdi 35 nömrəli test tapışı. Sual belədir. Velosipedçi saatte 18 km sürətlə gedərək müəyyən məsafəni 1,5 saate qət edir. İdmançı saatte 15 km sürətlə bu yolu neçə saata qaçar? Bilirsiniz ki, S bərabər V bölünsün T düzünə görə sürətlə zaman tərs mütənasibdir. Ters mütənasib. Yəni, bütün şagirdlər bu tənasibini daha rahatlıqla qurur. Yəni, saatte 18 km sürətlə 1,5 saate qət etdi yolu, saatte 15 km sürətlə gedən neçə saate qət edər bu yolu tənasibini rahatlıqla qura bilir. Amma çox şagird bunu çarpaz vurmaqla həll elədiyindən, məsələn, cavabı ters, düz ala bilmir. Burada şagird görməlidir ki, yəni fizikadan bilməlidir ki, sürətlə zaman tərs mütənasib. Ona görə də bunlar belə çarpaz yox, bunlar vurulur, 15x bərabər 18 vurulsun 1 tamamdır. Buradan da x bərabərdir, 18 vurulsun 1,5 vurulsun 15. Bunun sürət və məxrəcini 10'a vursaq, 18 vurulsun 15, burada da 15 vurulsun 10. 15'ler ixtisar getdi, bu da 1,8 alınar bu test tapışında. 36 nömrəli test tapışında düz bıçaqlı uçağa etdi. Hipotenuzu 4 cm, iti bıçaqlarının biri 60 dərəcə düz bıçaqlı uçağın daxiline çekilmiş çevrənin radiusunun tapılması tələb olunur. Yani düz bıçaqlı uçaq verilib 36 nömrəli tapışırıqda. Hipotenuz 4, iti bıçaqlarının biri 60. Bizim kiçik yer, yəni daxili çekilmiş çevrənin radiusunun tapılması tələb olunur. Əvvəlcə onu düz üstünə yazaq. R bərabərdir. A üstə gəl B çıxılsın C bölünsün 2-dir. Düz bıçaqlı uçaq üçün xarakterik düz üstürdür. Daxili çekilmiş çevrənin radiusunun tapılması. Bilirik ki, düz bıçaqlı uçaqda İti bıçakların cəmi 90 olmalıdır. Biri 60 verirse digeri 30'dur. 30 ile bıçak karşısına kat edip hipotenuzun yarısına beraberdir. Onda burada olacak 2 kökte 3. Getirip düz türde yerine yazsak A 2, B 2 kökte 3, C de 4. Mesela dedik ki beraberdir. 4 kökte 3 çıkılsın 4 bölünsün 2 beraberdir. Burada surette 4 kökte 3 çıxılsın 4
məxrəcə bölsək 2-yə, yəni 2 kökdə 3 çıxılsın 2. Buradan da 2-ni mötərizə xaricə çıxarda bilərik. Kökdə 3 çıxılsın 1 qalar. Mə 2 vurulsun mötərizədə kökdə 3 çıxılsın 1. Mə 36-da doğru cavab A variantı olacaq. Baxaq 37 nömrəli test tapşırığına. Trigonometrik tənliklərə aiddir. Kosinus x çıxılsın pi bölünsün 3 bərabər bir tənliyin həlli tələb olunur. Bu sadə trigonometrik tənlik şəklindədir. Kosinus x bərabərdir. Kosinus x bərabər a tənliyin həlli. X bərabərdir plus minus arc kosinus A üstə gəl 2 pi K-dır. K daxildir Z tamiddir çoxluğuna. Amma 1 olanda bu xüsusi haldır. Onda da bu düsturu tətbiq eləmədən 1-i harda alır 0 dərəcədə və ya 360 dərəcə, yəni 2 pi-də. Onda xüsusi hal olduğundan belə yazır. X çıxılsın pi bölünsün 3 bərabər 2 pi K. Buradan da x bərabər pi bölünsün 3, üstə gəl 2 pi k. Və bununla da bu test tapışının cavabını tapmış olduq. D variantı. 38 nömrəli test tapışığına baxaq. Vektorlara aiddir. A vektorun koordinatları verilib 2, mənfi 2, 5. 2, mənfi 2, 5 və B vektorunun koordinatları 2, 3 və mənfi 5. Bizdən A üstə gəl B vektorunun mütləq qiymətinin tapılması tələb olunur. Deməli, A və B vektorunun koordinatları verilib, A üstə gəl, yəni cəminlə əmələ gətirdiyi vektorun uzunluğu, mütləq qiyməti uzunluğu demək bilirsiniz. Biz necə edək bunu? Əvvəlcə A üstə gəl B vektorunun koordinatlarını tapaq. İki vektor koordinatlarla verilsə, onlar cəminin koordinatları, uyğun koordinatlarını cəminə bərabər. Yəni 2 ilə 2-ni topluyuq 4, mənfi 2 ilə 3-ü topluyuq 1, 5 ilə mənfi 5-də 0. Onda A vektor koordinatlarla verilibsə, onun uzunluğu düsturu biliriz ki, x kvadrat üstə gəl, y kvadrat üstə gəl, z kvadratına hesablanır. Onda bunu yaza bilərik. Modulda A üstə gəl, B bərabər kök 4-in kvadratı 16, 1-in kvadratı 1, 0-ın kvadratı 0. Onda doğru cavab kvadrat kökdə 17 olacaq ki, bu da variant D variantı. 39 nömrəli testə baxaq. Modul daxil olan bərabərsizlərə aiddir. Modulda 2x çıxılsın 1, böyükdür x üstə gəl 4 bərabərsinin həlli tələb olunur. Birinci belə qəbul edir ki, 2x çıxılsın 1 böyükdür 0, yəni x böyükdür 2-də 1-dən. Onda modul atdıqda belə olur. 2x çıxılsın 1, böyükdür x üstə gəl 4, buradan da x böyükdür 5-dən. Və qəbul edilmiş şərtə daxil olduğuna həlləri 5-dən müsbət sonsuzluğa yaza bilərik. İkinci isə qəbul edilir ki, 2x çıxılsın 1 kiçikdir 0, yəni x kiçikdir 2-də 1-dən. O şərt daxilində modulatanda yazırıq biz 2x çıxılsın 1, kiçikdir, mənfi x çıxılsın 4. Buradan da 3x kiçikdir, mənfi 3, x də böyükdür, mənfi 1-dən. Yəni, mənfi 1-dən müsbət sonsuzluğa. Burada işarə də kiçikdir, mənfi 1-dən müsbət sonsuzluğa. İndi, burada 2-də 1, burada 2x 3x kiçikdir, mənfi 3. Yox, burada işarə dəyişmir. Çünki 3-ə bölürük hər ikisi kiçikdir. Onda belə yox. Mənfi sonsuzluqdan mənfi 1-ə.
Onda ədəd oxunda göstərsək biz, birinci 5'dən 5 daxil deyil, müsbət sonsuzluğa və ikinci halda da mənfi sonsuzluqdan mənfi 1'ə və ciddi bərabərsizlik olduğundan da daxil deyil. Deməli, cavablarımız mənfi sonsuzluqdan mənfi 1'ə birləşmə 5'dən müsbət sonsuzluq olacaq ki, belə cavab mənfi sonsuzluqdan mənfi 1'ə 5'dən müsbət sonsuzluğa A variantı. İndi baxaq biz 40 nömrəli test tapışırıq. Sual belədir. Fx bərabər x vurulsun, x 4 çıxılsın 5, üstə gəl 1. Funksiyasının maksimumunu tap. Funksiyanın maksimumunu, minimumunu törəmənin köməkli ilə tapmaq olur. Əvvəlcə törəməni tapmaq rahat olsun deyə, belə də o qədər çətin deyə, daha rahat olsun deyənə vurub sadələşdir. Çox xəddi şəklinə gətirək, işte 5 çıxılsın, 5 üstə gəl 1. İndi bunun törəməsini tapıb bərabər 0 əldə edirik. Bunun törəməsi olur 5 x 4 çıxılsın 5 bərabər 0. Dan da x 4 bərabər 1. X də bərabər plus minus 1. Demək olar ki, bütün testlərdə belə olur. Əgər bu tapdığımız nədir? Böhran nöqtələr. Böhran nöqtələrindən kiçiyi maksimum nöqtəsi olur. İndi mən onu ədəd oxunda göstərim. Bura mənfi 1, bura 1 olsun işarəndir. Məhz burada biz törəmənin işarəsini tapmalıyıq. Törəməsi 5x4 çıxılsın 1-dir mi? Burada biz məsələn mənfi 2 yazsaq, mənfi 2, bu olacaq müsbət. Buradan məsələn 0 yaza bilərik. 0 yazsaq mənfi olur, burada da müsbət. Əgər böhran nöqtəsinin ətrafında törəmə işarəsi müsbətdən mənfiyə dəyişirsə, o maksimum nöqtəsidir. Onda mənfidən müsbəti dəyişirsə minimum. Maksimum nöqtəsi ilə minimum nöqtəsi ayrı şeydir. Bir də vurğulayım. Maksimum nöqtəsi minimum nöqtəsindən kiçikdir gördüyünüz kimi. Bu ola bilər. Amma funksiyanın maksimumu maksimumu heç vaxt minimumundan kiçik ola bilməz. Əgər tapsanız mı yanlış? İndi bizdən deyir ki, funksiyanın maksimumunu tap. Maksimum nöqtəsini tapandan sonra mənfi 1-də bunu gətirib funksiyada yerinə qoymalıq. Yəni f mənfi 1-i hesablama. Daha törəmədə yox. Olacaq deməli funksiya budur mu? Mənfi 1 üstü, yəni sadələşdirmişik də, mənfi 1 üstü 5 eləyər mənfi 1. Mənfi 1-i mənfi 5-ə vuranda müsbət 5, üstə gəl 1. Bu da 5'e beraber olacağım. Funksiyanın maksimumu 5'e beraberdir. Doğru cevap A variantı. 41 nömrəli test tapşırığı ifadənin sadeleşmesine aittir. 2P çıxılsın 3, vurulsun 4P kvar, üstə gəl 6P, üstə gəl 9, üstə gəl P, üstə gəl 3, vurulsun P'nin kvar çıxılsın 3P, üstə gəl 9, ifadənin sadeleşmesi tələb olunur. Şagirdlərimizin çoxsu, hamısı deməyim, elə misalı görən kimi vurub açıb mən oxşar hədləri islah edəcəm deyib. Amma mən həmişə deyirəm ki, misalla danışmaq lazımdır, onu danışmağı bacarmaq lazım. Yəni, bir baxmaq lazım, bu misal başqa bir səmərəli üsulu var mı bunun həllinin sadələşməsinin? Diqqətlə fikir versəniz, görün, bunun üstündə mən düsturunu yazım. A çıxılsın B, A kvadratı üstə gəl A, B üstə gəl B kvadratı şəkildə. O cümlədən bu da o şəkildə olduğunu görəcək. Bu A üstə gəl B-dir burada. Burada çıxılsın A, B. Yəni bu hər iki hasil kublar fərqi və kublar cəminin düsturlar, müxtəsər ruma düsturlar. Yəni bunu yazmaq olar. A
kubu çıxılsın B kubu yazırsam, A'nın yerinde 2P'ye durub, 2P'nin kubu çıxılsın 3'ün kubu, üstə gəl, P'nin kubu üstə gəl, 3'ün kubu. Buradan da mənfi 3'ün bu, mənfi 27, bu müsbət 27 bir-birini apardı. Bu da bərabər 8P kubu, bu da P kubu, doğru cavab 9P kubu, yəni D variantı. Göründüyü kimi, diqqətlə baxanda çox asan test tapşırığıdır. Növbəti 42 nömrəli test tapşırığı da ifadənin sadələşdirilməsi tələb olunur. A üstə gəl B çıxılsın 4A bölünsün A üstə gəl B vurulsun. Mötərizə B çıxılsın A üstə gəl 4AB bölünsün B çıxılsın A ifadəsinin sadələşdirilməsi tələb olunur. Deməli, ayrı-ayrılıqda yəni ortaq məxrici gətirək bunları. A üstə gəl B və burada olacaq A üstə gəl B-nin kvadratı. Çünki bunun üçün tamamlayıcı vur A üstə gəl B-dir. Çıxılsın 4AB. Daha mötəzəyə ehtiyac yoxdur ortaq məxrici gətirdiyimiz üçün. Çıxılsın A. Burada B çıxılsın A-nın kvadratı üstə gəl 4AB. Bərabərdir. A üstə gəl B da yazma olur. A'nın kvadratı üstə gəl 2AB üstə gəl B kvadratı çıxılsın 4AB vurulsun B çıxılsın A da B kvadratı çıxılsın 2AB üstə gəl B kvadratı üstə gəl 4AB. Sadələşmələr gedir burada. Məxrəc oldu kimi qalır burada A üstə gəl B. 2AB mənfi 4AB yaza bilərik. A'nın kvadratı çıxılsın 2AB üstə gəl B kvadratı vurulsun. B çıxılsın A. Yəni B kvadratı üstə gəl 2AB üstə gəl B kvadratı. Məxrəcə bıraq A üstə gəl B B çıxılsın A bu A çıxılsın B'nin kvadratı olar bu da B B kvadratı B burada yanlış yazmışım görürüm burada A'nın kvadratı olmalıdır bu A'nın kvadratı onda B üstə gəl A'nın kvadratı. İndi ixtisarları aparaq burada. A çıxılsın B. Azalanla çıxılan yeri dəyişmə olar. Onda olacaq B çıxılsın A. Burada belə ixtisar aparırıq. Burada da belə ixtisar aparsaq bərabərdir. Məxrəcdə 1 qalar. Də B çıxılsın A. Vurulsun B üstə gəl A. Bərabər B-nin kvadratı çıxılsın A-nın kvadratı. Baxaq, belə biləcəm. B-nin kvadratı çıxılsın A-nın kvadratı. Bu da C variantı olar. Növbəti test tapşırığına baxaq. 43 nömrəli. İnteqralın hesablanmasına aiddir. Mənfi 2. 2x kvadratı çıxılsın 3dx. Biz 2x kvadratı və 3-ün ibtidai funksiyalarını tapmalıyıq. Ondan əvvəl bir balaca dəyişiklik edəcəm mən. 2x kvadratı cüt funksiya, 3-dür cüt funksiya. 2x kvadratı çıxılsın 3 cüt funksiyadır. Cüt funksiya olanda integralaltı ifadə deyirlər. Buna integralaltı funksiya yaxdaq. Və integralın sənədləri simmetrikdirsə ki, mənfi 2 simmetrikdir. Onda yazırıq biz 2 vurulsun 0, 2, 2x kvadratı çıxılsın 3. Sadələşdirdik. İndi 2x kvadratı ibtidai funksiyası nə demək? Nəyin törəməsi 2x kvadratıdır? Təbii ki, 3də 1, x kubu. Çıxılsın nəyin törəməsi 3-dür? 3x-ın. Deməli, 3-də 1 x kubu çıxılsın
Burada 2 olmalıdır. 3'te 2 x kubu çıxılsın 3x, 2 x kubu çıxılsın 3'ün iptal funksiyasıdır. Sonra sərhədləri yazırıq. Bərabər 0 yazanda bu ifadə 0 olduğuna, yəni Newton Leibniz üstünü tətbiq eləməliyik. F B çıxılsın F A. A yazanda 0 olduğundan onu yazmayacağım ben. Daha kısa üsulundan 2 vurulsun. 3'te 2. X'in yerine 2 yazanda 2'nin kubu 8 çıxılsın 6. Bərabər 2 vurulsun. 3'te 16 çıxılsın 18. Bu da bərabərdir. 3'te mənfi 4. Bu da mənfi 1 tam 3'te 1. Mənfi 1 tam 3'te 1 A variantı. 44 nömrəli test tapışına baxaq. Sual belədir. Həndəs silsən ikinci həddi 2, B2 bərabər 2, dördüncü həddi B4 bərabər 18 və vurğu müsbətdirsə, Q böyükdür, sıfırdırsa, üçüncü həddini tapın. Yəni B3'ü tapın. İxtiyari 2 hədd verildikdə Q bərabərdir. 4'dən 2'ni çıxanda düzdür var. 2 elə onu yazılmazlar. Çünki kökün dərəcəsi 2 olanda o yazılmır. B4 bölünsün B2. Bu da bərabərdir. 18 bölünsün 2. 9, 9'dan da 3 çıxar. Əslində bunu silsən vur. Burada Q kvadratı bərabər 9 olmalıdır. Q bərabər plus minus 3. Bizə Q böyük 0 olduğunda Q'nü 3 götürürük. Məsilsə vurğu məlum. Bizə B3'ü tap deyirsə, B3 bərabərdir. B2 vurulsun. Q yaza bilirik. 2 vurulsun 3. Bərabərdir. 6 olacaq. Bu testimizin cevabı, yəni B variantı doğru cevab. 45 nömrəli testə baxaq. Perimetri 2 tam 3'te 1 metr, tərəflərindən biri 6'da 5 metr olan poliqramın ikinci tərəfini tapın. Poliqram çekirik. Poliqram tərəflərini A və B adlandıraq. Perimetr verilib 2 tam 3'te 1 və tərəflərindən biri 6'da 5. Deyək ki, A bərabər 6'da 5. Poliqram perimetr düsturu 2 vurulsun A üstte gel B. Yani 2 vurulsun 6'da 5 üstte gel B beraberdir. 2 tam 3'te 1'i de 3'te 7 kimi yazsak 6'da 5 üstte gel B beraberdir. 3'te 7 her türlü 2'ye bölende 6'da 7. Buradan da B bərabər 6'da 7 çıxılsın 6'da 5, o da 6'da 1. Poliqramın digər tərəfi də oldu 6'da 1. Burada 6'da 2, işte, 6'da 2, burada ixtisar edirik 3'da 1, 7'dən 5 çıxanda 2 edir. 3'da 1 oldu, doğru cevap D variantı. Növbəti 46 nömrəli test tapışına baxaq. Deməli, şəkildə görürsünüz, ABC üçbucağı verilib. Deməli, CB 12, KBD, KBD, yəni bu bucaq, CBD bu bucağa bərabərdir şərtə görə. BD paraleldir AC, AB-ni tapın. Deməli, şəkli görürsünüz. AB 12. Bu bucaq bu bucağa bərabər. Yəni BD bu xarici bucağın tənbələnidir. Digər tərəf BD AC-yə paralel olarsa BC-nin uzunluğu soruşulur. Araşdırma nə tapacaq? Çox asan test tapşırığıdır. Həndəsə əsas anlayışlarına görə BD AC-yə paralel və AK da onun kəsəni olduğundan bunlar paralel isə bu bucaqla bu bucaq
daxili çarpaz, uyğun bıçaqlardır, üzr istəyirəm, uyğun bıçaqlardır. Mən iki paralel düzsa üçüncüdən kəsik alınan uyğun bıçaqlar bərabərdir. Digərsən bu bıçaq bu bıçağa bərabərdir. O cümlədən bu bıçaqla bu bıçaq, bunlara bir, bir yazım, bunlara iki, iki yazacağım. Bu bıçaqlar daxili çarpaz bıçaqlardır. Ona görə bunlar bərabər. Bu ikisi bir-birinə bərabərdir. Bu 1, 1, 2, 2 bərabər olduğundan dolayısıyla A bıçağı C bıçağına bərabər. Yəni A, B, C bərabər yanlı 3 bıçaq. Yəni yan tərəflər bərabər. Bura 12 isə, onda burada 12-dir. Bizdən də onun tapılması soruşulurdu. Araşdırma ilə tapdıq biz B variantı. 47 nömrəli test tapışına baxaq. Mən 46 oldu B variantı. 47 nömrəli. K'nın hansı kıymetinden 2 sinus 4x vurulsun, kosinus 4. dereceden 2x çıkılsın, sinus 4. dereceden 2x beraberdir sinus kx. Bu eynilikte K'nın hansı kıymetinde berabersliği eynilik olar? Yani bu eyni sol tərəf üzərində çevirmələr apara bilərik. 2 sinus 4x bu kosinüsü 4 kosinüs 4-cü dərəcədən 2x-i biz kosinüs kvadratının kvadrat kimi düşünsək, bu kvadratlar fərqi düşsünə gələr. Yəni yaza bilərik kosinüs kvadratı 2x çıxılsın. Yani birinci üstə gələnə yazaq. Fərqi yoxdur əslində. Sinüs kvadratı 2x vurulsun. Kosinus kvadratı 2x çıxılsın, sinus kvadratı 2x bərabərdir sinus kx. Bu cəm birinci trimetri eynilikdən 1'ə bərabərdir. Bu isə 2 kat argumentin tam argument keçmə düzsünə görə kosinus 4x'ə bərabərdir. Onda sol tərəf biraz da sadələşəcək. 2 sinus 4x vurulsun. Kosinus 4x bərabərdir sinus kx. Buradan da yenə iki kat argumentin tam argument keçmə düzsünə görə bu sinus 8x bərabər sinus kx. Bu eyninin doğru olması üçün təbii ki buradan alınır k bərabərdir 8 olmalıdır. Onda doğru cavab baxaq. Burada hansı variantdır? 8 B variantı. İndi baxaq biz 48 nömrəli test tapşırığına. 48 nömrəli test tapşırığını görürsünüz hesablama tipli testi. 16 çıxılsın 6 kökdə 7 vurulsun 16 üstə gəl 6 kökdə 7 çıxılsın 4 vurulsun kök 3 kvadrat kökdə 3 vurul 3 tam 16'da 1 ifadəsinin qiymətini hesablayın. Bərabər bu A çıxılsın B vurulsun A üstə gəl B müxtəsər ruma düşdüyünü uyğun olduğunu görürük. Ona görə də yazırıq biz. Bax belə. Bunu da kökdən ədəd çıxarım. Bunu düzgün olmayan kəsir çevirmək lazımdır. Bərabər 16-nın kvadrat 256 çıxsın 6-nın kvadrat 36 vurulsun kökdə 7-nin kvadrat 7 çıxılsın 4 vurulsun 16-da 49-dan çıxıb 4-də 7 bərabərdir. 256, 76, 42, 256, 47, 21, 252 çıxılsın. 4 ile 4 ixtisaqı 7 kalar. 4 çıxılsın 7, bərabərdir. Mənfi 3 olacaq. Bu test tapışımız cevabı mənfi 348'də C variantı. 49 nömrəli test tapışına baxaq. Burada sual belə qoyulub. Doğru bərabərlik göstərin. Bilirik ki, əsaslar eyni olanda üstlər vurmada toplanır. Əsas olduğu kimi qalaraq. Bölmədə isə əsas olan üstlər çıxılır. Mən burada A üstü 5 çıxılsın, mənfi 5. Bu A üstü 10 eləyir. Mən burada 1 yazılıb yanlış. B variantı da A üstü 9 vurulsun, A üstü mənfi 14 vurma da əsaslar eyni olduğundan üstlər toplanmalıdır.
Yani a üstü 9 vurulsun a üstü menfi 14'tü. Ve beraber a üstü 9 üste gel menfi 14 a üstü menfi 5. Bizden de doğru beraberliği soruşur. Demeli B variantı doğrudur. Növbəti bu test tapşırığının demeli, son sualıdır. 50-ci. Küre daxiline çekilmiş düzgün dört bıcaqlı piramidanın diagonal kəsiyi kateti kökdə 2 cm olan beraber yanlı düz bıcaqlı üçbıcaqdır. Kürenin radiusunu tapın. Buna uyğun əvvəlcə şəkil çəkək. 50 nömrəli test tapışına uyğun şəkil çəkdik. Deməli, kürə verilib bizə. Kürənin daxilinə düzgün dörd bıcaqlı piramida çəkilib. Yəni, dörd bıcaqlı piramidanın onda oturacağı kvadratdır deməli. Düzgün dörd bıcaqlı piramida deyilirsə, oturacağı kvadratdır. Və deyir ki, ox kəsiyi A, S, C üç bucağı olur. Ox kəsi A, S, C. Buradan da belə çəksək biz. A, S, C üç bucağı ox kəsi olacaq. Və bu bərabər yanlı məkateti kökdə 2 olan bərabər yanlı düz bucaqlı üç bucaq. Deməli bu və bunu ayrılıqda belə çəksək deməli. Bura düz bucaq olur. S təpə nöqtəsi A, C. Bura kökdə 2 isə onda bilirik ki, Pifaqor terminal bura olacaq 2. Deməli, AC diagonalı 2-dir. Biz bu BD diagonalını da çəksək, diagonalların kəşmə nöqtəsidir. Kvadratın da, ümumiyyətlə, paraleqram ailəsində diagonallar kəşmək yarıya bölünür. AC diagonal 2 isə onda bura 1-ə bərabərdir. İndi biz burada başqa bir xətti də çəkək, fikir verim. S təpə nöqtəsindən hündürlüyü çəksək, bu oturacaqdakı kvadratın bu düzgün piramid olduğundan bu O nöqtəsinə, yəni diagonalların kəşmə nöqtəsindən keçəcək. Bunu indi uzadaq biz hündürlüyü. Baxın, bu burada biz yazaq S1. Onda S, S1 olacaq həmin kürənin diametri. Diametri. Diametri SO üstə gəl, yəni diametri dəyərini yazsaq, SO üstə gəl, O, S1. 1-ə bərabərdir. İndi A nöqtəsini biz S1 ilə birləşdirək. Burada A, S, A, S1 S, A, S1 düz bucaqlı üçbucağını alarıq. Niyə elə deyirəm? Çünki bu S, S1 əgər diametrdirsə ki, elə qəbul elədik, onda S, A, S1-də A bucağı diametri söykənəndir. Diametri söykənən bucaq düz bucaqdır. Düz bucaqlı üç bucaqda bu da perpendikulyar olduğundan şərtə görə O, A, O. Onda A, O-nun kvadratı bərabərdir. Katetlər hipotenuzun üzərindəki proyeksiyalar hasilə, yəni S, O, vurulsun O, S1-ə. İndi S A daha doğru S O A da düz bucaqlı üçbucaq olduğundan bura bizə kökdə 2 verilib. Bura kökdə 2, burada 1 tapdıq. Onda burada 1-ə bərabərdir. S O'dur. Yəni burada A O 1, 1-in kvadratı 1 bərabər S O 1 vurulsun O S1. Yəni buradan da alınır ki O S1 də 1-ə bərabərdir. Yəni, diametr 2-yə bərabərdir. Onda radius 1-ə bərabər olur. Radius 1-ə. Bizdən də radiusun, yəni kürənin radiusunu soruşurdu, o da 1-ə bərabər. Yəni, C variantı. Beləliklə,
2002 yılında qəbul imtihanına salınmış bütün test tapşırığı izahını təqdim etmiş olduq. Sonuncu test tapşırığı daha gözəl, daha mənalı test tapşırığı idi. Burada həm təsvir önəmli idi, həm araşdırma, həm nəzəri isə çox önəmli idi. Binokulda qalın, özünüzə yaxşı baxın, binokulu izləməkdə davam edin ki, anında test tapşırığı izahını tapa bilərsiniz. Önəmli olan sizsiniz. Təşəkkür edirəm izlədiyinizə görə.